Azərpost Cəlilabad rayon filialı 2015-ci ilin yekun hesabatı ilə bağlı Region 3 xəbərə açıqlama verib. Qeyd edək ki, Cəlilabad rayon Azərpost tərkibində şəhər və qəsəbələr daxil olmaqla 27 post filialı xidmət göstərir. Post filialının tərkibində 54 xidmət növü vətəndaşların istifadəsinə verilib. Bu da rayon qəsəbə və kənd qəsəbə sakinlərinin rahat şəkildə heç bir əlavə yol xərcləri sərf etmədən yaşadıkları ərazi üzrə post filialının yerləşdirilən müasir tipli terminal aparatlar vasitəsilə İstənilən xidmət növü olaraq qaz, işıq, telefon və digər xidmətlərdən yararlana bilərlər. Hörmətli Üsal müəllim, 2015-ci ilin yekunları Azərpost Cəlilabad rayon filialına gördüyünüz işlərlə bağlı xahiş edirəm ki, açıqlamalısınız. Cəlilabad Post filialının rəisi Üsal Kazımov. Bəli, 2015-ci ilin 12 ay ərzində bildiyiniz kimi 27 post şöbəsi ilə Cəlilabad Post filialı fəaliyyət göstərir. 27 post şöbəmiz 54 xidmət növü ilə vətəndaşlara xidmət göstərir. Ümumiyyətlə, 12 ay ərzində Cəlilabad Post filialı ümumi tariflər proqramını 102 faiz icra etmişdir. Dediğim gibi 54 xidmətlərimiz var. Vətəndaşların son vaxtlar, yəni yer xidmətlərinin bələdiyyə hesablarının açılması, 35 bələdiyyə hesab filialımızı aktivləşdirilib. Yəni, hər hansı bir kətdən, ucqar kətdən, rayon mərkəzinə gəlmədən bələdiyyə vericisinin, kommunal xidmət haqlarına, ümumiyyətlə, digər dövlətlərdən gələn beynəlxalq pul köçürmələrini, ölkə daxil pul köçürmələrini vətəndaşlarımız öz yaşadıkları ünvanda əldə edə bilərlər. Qeyd edək ki, post filialının daxilində yaradılan xidmət növləri rayon sakinlərinin razılığı ilə yanaşı, bölgələrdən Cəlilabad rayonu hərbi xidmətə gələn, əsgərlərin və hərbiçilərin yaxınları tərəfindən göndərilən yük bağlamalar və pul baratları sahibinə rahat şəkildə satılmasını təşkil edir. Cəlilabad post filialının xidmət ərazisində bir neçə hərbi hissə vardır ki, həmin hərbi hissələrdə minlərlə əsgərlərimiz xidmət göstərir, vətənə xidmət edirlər və həmin əsgərlərin valideynləri tərəfindən göndərilən məktubları, bağlamaları, pul baratları vaxt-vaxtında çatdırılmasından ötürü hər gün üçün həmin hərbi hissədə yerləşən poçtumuza mübadilə poçt xidməti yüksək səviyyədə təşkil olunmuşdur. Rabitə və Yüksək Texnologiyalar Nazirliyi filiallarımız Rabitə və Yüksək Texnologiyalar Nazirliyində yerləşir. İstənilən vaxt, istənilən zaman hər nə problemi, çətinliyimiz olursa, rəhbərlik sağ olsun, həmən reaksiya verirlər, yəni yaranmış problemin aradan qaldırılması üçün bizə köməklilər göstərirlər. Həmçinin rayon icra hakimiyyətinin başçısı, cənab başçımıza, Əzizəzov cənablarına öz minnətdarlığımı bildirirəm. O, bələdiyyələrin hesablarının açılmasında, aktivləşdirilməsində və əməliyyatların aparılmasında müstəsna rol var, bizə köməklilər göstərib. Ona görə də filialımız adından Rabitə Yüksək Texnologiyaların rəhbərliyinə və rayon icra hakimiyyəti başçısına özlərinə təşəkkürümüzü bildiririk. Məlumat üçün bildirək ki, Azərpost Cəlilabad rayon filialının rəhbəri Vüsal Kəzimov rayon post filialının rəhbəri olmaqla yanaşı, Yeni Azərbaycan Partiyasının Gənclər Təşkilatı üzrə Cəlilabad rayon şöbəsinin sədridir. Vüsal Kazımov gənc kadr olaraq Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarının həyata keçirdiyi siyasəti gənclər arasında daima təbliğ edir. Bildiyimiz kimi ölkəmizdə sabitlik, əminamanlıq yüksək səviyyədə təşkil olunmuşdur ki, bu da Ulu Öndərin siyasətinin davamçısı olan
cənab prezidentimiz İlham Məqsədyonlu siyasəti nəticəsində həyata əmələ gəlmişdir. Biz də gənclər olaraq bir daha söz veririk ki, Yeni Əcrin Partiyasının üzvləri gənclərimiz adından cənab prezidentin ətrafında sıx birləşəcək və onun siyasətini dəstəkləyəcək.